Hər kəsə salam. Birazca yaxşı xəbərlərdən danışmaq istərdim sizinlə. Bugün yanıma bir xəstəm gəlmişdi, hansı ki 2 ildən artıqdır ki metastatik prostat xərçəngindən müalicə alır və bəzən xəstələr mənim yanıma gəlib gedir hər 3 aydan bir, 1 aydan bir və biz nəzarət edirik bu xəstəliklərə, müalicəsini edirik, hər variantları istifadə edirik. Amma bəzən vaxt necə keçib gedir, biz onu heç cürə anlaya bilmirik. Və bugün bu xəstə gəldi yanıma və mən müəyyən şeylər var ki, xatırlamıram, tutalım. Kimyoterapiya nə vaxt olubdu bu xəstənin, nə vaxt sonuncu dərmanları qəbul edibdi, axırıncı PSA nə vaxt verilibdi və bunların hamısını xatırlayandan sonra mən soruşdum ki, biz artıq 2 ildən artıqdır ki, metastatik prostat xərçəngini müalicə edirik və xəstə ümumi olaraq tam normal şəkildə öz həyatını yaşayır. Həyat keyfiyyəti də çox yüksək səviyyədədir. Metastazları hansı ki sümüklərdə vardır, onların intensivliyi aşağı səviyyə düşübdür, xəstənin PSA-sı sıfırlardadır və ümumi olaraq bu çox gözəl bir nəticədir. Və xəstəmiz artıq 2 ildən artıqdır ki, normal yaşayır. Və bu əlbəttə ki, çox yaxşı bir nəticədir. Biz çalışırıq ki, bizim bütün xəstələrimiz bu nəticələri əldə edə bilsin. Sonda demək istərdim ki, bugünkü xəstəmizdə olan gözəl bir nəticə bizə sübut edir ki, əgər xəstədə metastaz varsa, bu demək deyil ki, bu sondur. Düzgün yolla, düzgün üsullarla bu xəstəliyi də idarə etmək olar. Təşəkkür.